Sabiq Ədliyyə Naziri Fikrat Məmmədov Konstitusiya Məhkəməsinin hakimi təyin edilib. Bu barədə məsələ Milli Məclisin bu gün keçirilən iclasında səs verməyə çıxarılaraq qəbul edilib. Qeyd edək ki, Konstitusiyanın 130-cu maddəsinin 2-ci hissəsinə uyğun olaraq Konstitusiya Məhkəməsinin hakimlərini Azərbaycan Respublikası Prezidentinin təqdimatı ilə Milli Məclis təyin edir. Fikrat Məmmədov 2000-ci ildən 2024-cü il fevralın 16-sınadək Ədliyyə Naziri vəzifəsində çalışıb.